Allah subhanahu və teala insanları məlum məsələdir ki, ibadət etmək üçün yaradıb. Allah Teala bizi xəlq edib ki, biz ona ibadət edək. Məqsəd budur, qayə budur, hədəf budur. Düzdür axı? وَمَا خَلَقْتُ الْجِنَّ وَالْإِنْسِ إِلَّا لِيَعْبُدُونَ Mən cinləri və insanları yalnız mənə ibadət etsinlər deyə yaratdım. Bu ibadət yaradılış məqsədidir. Sonra görün nə deyir. Ruzini Allah bir məqsədə görə verib insana. Ruzi deyəndə nə nəzərdə tutulur? Hər bir şey, sənin üzərində sənə aid olan nə varsa, hamısı Allahın sənə verdiyi ruzidir. Övlad ruzidir, zövcə ruzidir, ev ruzidir, geyim ruzidir, maşın ruzidir. Sənə aiddirsə o şey, o Allahın sənə verdiyi ruzidir. Deməli, ruzini deyil, bir şeyə görə verib. Həmin bu ruzi vasitəsi ilə bu ibadət yoxdur, sən həyata keçirməlisən. Bu sənə xidmət eləsin, yardım eləsin sənə ki, bu hədəfi təhqiq edəsən həyatda, yerinə yetirəsən bu hədəfi. Ruzini buna görə verib. Tək buna görə verilib, başqa şeyə görə verilməyib sənə.